Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Əldə olunan son məlumatlara görə, yaxın günlərdə Paris meriyası Qondarma Dağlı Qarabağ Respublikasını tanımağa hazırlaşır. Prosesin Fransa hakimiyyəti tərəfindən sanksiyalaşdırıldığı şübhə doğurmur. Paris'in meri An Hidalgo qatı ermənipərəst mövqeyi ilə tanınır. Onun erməni lobisinin tam nəzarətində olduğu bildirilir. Paris həm şəhər, həm də departamentdir. Paris'in meri eyni zamanda Paris Şurasına rəhbərlik edir. Digər inzibati vahidlərdən fərqli olaraq, paytaxt şəhər tam inzibati azadlığa malik deyil. Paris Fransada polisin meri deyil, prezident tərəfindən təyin olunan polis prefektinə tabi olduğu yeganə şəhərdir. Paris Şurası 163 nəfərdən ibarətdir. Şura birbaşa səs verməklə seçilmir. Yeni seçilən şura şəhər merini və onun 40 müavinini seçir. Fransa prezidenti Macronun yaratdığı və rəhbərliyi etdiyi İrəli Fransa partiyası şurada geniş şəkildə təmsil olunur. Paris merinin ermənipərəst mövqeyi aparılan qısa araşdırma göstərir ki, Paris meri An Hidalgo Fransa erməniləri ilə sıx münasibət saxlayır. Onun müavinlərindən biri erməni Anuş Taronyandır. Anuş Taronyan Fransız ermənilərinin təşkilatı CAF-ın rəhbəri Ara Taronyanın qızıdır. Qeyd edək ki, 2015-2018-ci illərdə Parisin meri Anna Hidalgo Ermənistan prezidenti Serj Sarkisyanla 4 dəfə görüşüb. O, Ermənistanda yaradılmış Dumo Center, Forge Relativi Teknologiyası Mərkəzinin Paris bölməsinin açılışında iştirak edib və hər tərəfi dəstək göstərib. Dumonun Xankəndidə də ofisi olub. Paris meri seçkiləri keçirilən zaman Anna Hidalgo'nun rəqibi Rəşidə Datinin Azərbaycanla əlaqələri olması barədə kampaniyanın başında erməni əsilli Murat Papazyan və Aratonyan dayanıblar. An Hidalgo 2018-ci ildə Fransa ermənilərinin təşkil etdiyi tədbirdə iştirak edib. O, həmçinin Fransada erməni kilsəsinin açılışında iştirak edib və qondarma erməni soyqırımı ilə bağlı tweetlər paylaşıb. Macronun Ermənistana açıq dəstəyi ATƏT həmsədri olan Fransa qurumun fəaliyyəti dövründə davamlı şəkildə ermənipərəst mövqeyi ilə seçilib, həmsədri ölkə mandatının prinsiplərini pozaraq işğalçı Ermənistana hər tərəfli dəstək verib. Sentyabrın 27-sində Ermənistanın davamlı təxribatları nəticəsində başlanmış müharibə dövründə Fransa bu günə kimi pərdələdiyi ermənipərəst siyasətini tam açıq nümayiş etdirməyə başlayıb. Fransa prezidenti Emmanuel Macron hərbi əməliyyatların dayandırılması, Azərbaycana qarşı beynəlxalq reformalaşdırılması və cəza tədbirləri həyata keçirilməsi məqsədi ilə ciddi səylər göstərib. Fransa Xarici İşlər Nazirliyi ardıcıl şəkildə bəyanatlar verərək Ermənistanın işğalçılıq siyasətini dəstəkləyib. Bütün bunlar onu deməyə əsas verir ki, hazırda Fransanın Azərbaycana münasibətini açıq düşmənçiliyi kimi də qiymətləndirmək olar. Erməni lobisinin ciddi təsiri altında olan Fransa hökuməti və şəxsən Prezident Macron ermənilərin dəstəyini əldə etmək üçün müharibə dövründə işğalçı ölkəyə siyasi, iqtisadi və hərbi dəstəyi göstərib. Fransanın erməniləri silahla təmin etməsi Fransanın hərbi kəşfiyyatı davamlı şəkildə əldə etdiyi məlumatları Ermənistana ötürüb. Fransadan Ermənistana raket sistemləri də daxil olmaqla silah-sursat göndərilib. Məlumata görə, Fransa ən yüksək səviyyədə Ermənistan hakimiyyətini Azərbaycanın münaqişədə üstünlük əldə etməsinə imkan verməyəcəyini vəd edib. Fransa diplomatları Avropa paytaxtlarında Ermənistanın xeyrinə iş aparıblar və bu fəaliyyəti indi də davam etdirirlər. Macronun noyabrın 16-sında Rusiya prezidenti Putinə zəng etməsi Fransa hakimiyyətinin və diplomatiyasının bu istiqamətdə fəaliyyətini fəal şəkildə davam etdirdiyini aydın göstərir. Ümumiyyətlə, Macron öz məqsədinə nail olmaq üçün ardıcıl şəkildə Rusiya-Azərbaycan prezidentləri və Ermənistanın başnaziri ilə əlaqələr saxlayıb. Fransanın cəhdləri heç bir nəticə vermədi. Təbii ki, Fransanın anti-Azərbaycan və Ermənistanı müdafiə etmək cəhdləri heç bir nəticə vermədi. Azərbaycan işğal altında olan torpaqları azad edərək, heç bir qüvvənin tarixi ədalətin bərpa olunmasına maneçilik törətmək gücündə olmadığını bütün dünyaya göstərdi. Paris şəhərinin Dağlı Qarabağdakı qondarma qurumu tanıması da heç bir nəticə verməyəcək. Bundan əvvəl də İtaliyanın bəzi şəhərləri tarixin arxivinə gömülmüş dəri tanıdı, lakin bunun heç bir praktiki nəticəsi olmadı və məsələ qısa zamanda unuduldu. Lakin Fransa hakimiyyəti bu addımı sanksiyalaşdırmaqla qondarma rejimin ləğv olunmuş statusu məsələsini aktuallaşdırmaq, məsələnin həllini ölü qurum kimi tanınan ATƏT-in Minsk qrupu çərçivəsində mənasız müzakirələr müstəvisinə qaytarmaq niyyəti güdür. Bu da onu göstərir ki, Fransa hakimiyyəti hələ də köhnə stereotiplərin əsiridir və yeni reallığı qəbul edə bilmir. Yaranmış yeni reallıq 30 il ərzində mövcud olmuş status quo-nun qorunub saxlanması məqsədi güdən prosesin davam etdirilməsini istisna edir. Fransa bundan sonra da ATƏT həmsədri kimi mandatına zidd fəaliyyətini davam etdirəcəyi təqdirdə prosedurlara uyğun olaraq Azərbaycan Fransanın həmsədirliyi institutundan kənarlaşdırılması və digər ölkə ilə əvəz edilməsi məsələsini qaldıracaq. Fransa hakimiyyətinin mövqeyi və cəhdləri onsuz da ölü qurum olan ATƏT həmsədirliyi institutunun tam məhv edilməsinə istiqamətlənib. Fransanın hazırki cəhdləri bölgədə atəşkəsin təmin olunmasına və Rusiyanın münaqişənin həlli ilə bağlı göstərdiyi səylərə qarşı yönəlib.
Fransa Rusiya və Türkiyənin münaqişənin həlli ilə bağlı fəallığına paxıllıq edir və bu ölkələrin göstərdiyi səylərin müsbət nəticəsindən ciddi narahatdır. Bu gün müxtəlif Avropa dairələrində Azərbaycanın mənfi imicinin formalaşdırılması istiqamətində fəal iş aparan Fransa öz tarixi keçmişinə nəzər salsa daha məntiqli olar. Fransa 50 milyonlarla insanın qanına batmış, ayrı-ayrı xalqlara qarşı soyqırımı törətmiş ölkədir. Bu gün də bir sıra Afrika ölkələrində Fransa sabitliyin pozulması, hakimiyyətlərin devrilməsi, vətəndaş qarşıdurmasının təşkili ilə bağlı ardıcıl siyasət həyata keçirir. Bu məqsədlə muzluların imkanlarından geniş yararlanır. Fransanın legioner konsepsiyasının mərkəzində də muzlulardan istifadə etmək dayanır. Fransa Əlcəzairdə, Vietnamda, Mərakeşdə, Cibutidə, Çadda, Qabonda, Tunisdə milyonlarla sakini məhv edib. Özünü insan haqlarının və demokratiyanın vətəni sayan Fransa, tarixi ilə üzləşməkdən ona görə qorxur ki, insan haqları və demokratiya ilə bir araya sığmayan bəşəri cinayətlər törədib. Faktiki olaraq Putin deyir ki, oranı Ermənistan ərazisi deyil, nə də müstəqil respublika deyil. Bu da o deməkdir ki, orada bələdiyyə də yaradılsa və ya başqa bir format olsa da, buranın hüquqi olaraq Azərbaycan ərazisi olacağının alternativi yoxdur. Sabiq millət vəkili, politolog Ceyhun Osmanlı Rusiya prezidenti Vladimir Putinin Rusiya 24 kanalına Dağlıq Qarabağla bağlı müsahibəsini şərh edərkən deyib. O, öz Facebook hesabında Vladimir Putinin cavablarını ayrı-ayrılıqda şərh edib. 1. Putin deyir ki, Şuşanı vermək heç bir danışıqların mövzusu olmayıb. Belə çıxır ki, Şuşanın nə hərbi, nə siyasi yolla alınması ermənilərin, nə rusların ağlına da gəlmirmiş. Etiraf edək ki, hətta bir çox azərbaycanlılar da bunu gözləmirdi. Ona görə də şanlı ordumuzun fədakarlığı, Ali Baş Komandanın isə bununla bağlı cəsarətli tapşırıqları hələ çox müzakirə ediləcək və qəhrəmanlıq filmlərinə mövzu olacaq. 2. Putin deyir ki, Azərbaycanlılar Şuşaya yaxınlaşanda hər iki tərəfə danışdım, amma Paşinyan dedi ki, müharibəyə davam edəcək. Putin erməni cəmiyyətinə mesaj verir ki, Şuşanın getməsinə görə ATƏT-in Minsk qrupu həmsədrlərini yox, öz baş nazirinizi günahlandırın. 3. Putin deyir ki, müharibə Azərbaycan ərazisində gedirdi. Sonra əlavə edir ki, Qondarma Dağlı Qarabağ Respublikasını heç kim tanımayıb. Sonra da əlavə edir ki, oranın yekun statusu tam razılaşdırılmayıb. Faktiki olaraq Putin deyir ki, oranı Ermənistan ərazisi deyil, nə də müstəqil respublika deyil. Bu da o deməkdir ki, orada bələdiyyə də yaradılsa və ya başqa bir format olsa da, buranın hüquqi olaraq Azərbaycan ərazisi olacağının alternativi yoxdur. 4. Putin açıq mesaj verdi ki, bu regionda Rusiyayla hesablaşmamağın bir addım sonrası Abxaziya, Osetiya və Krım formatıdır. Bizim üçün çox acıdır olsa Putin öz dili ilə bunu dedi. Putinin bu tərzdə danışmağı bizi xoşbəxt yox, məyus edir. Amma reallıq dəyişmir ki, o Rusiyanın prezidentidir. Mənə çox maraqlıdır ki, bunu izləyən BMT Təhlükəsizlik Şurasının daimi üzvlərindən hansı sabah efirə çıxıb deyəcək ki, xeyri ola güc nümayiş edirsən. Məhz bunu nəzərə alaraq, belə bir qordu düyünün içindən Azərbaycan ərazi itirmədən çıxırsa bu bir qəhrəmanlıqdır. 5. Putin deyir ki, regionda iqtisadi və sosial münasibətlərin formalaşması, bariyerlərin aradan qalxması günün birində yekun münasibətlərin formalaşmasına gətirib çıxara bilər, yəni yeni yaranmış imkanlar ermənilərin Azərbaycan daxilində yaşamasını mümkün etdikdə bu məsələ qarşılıqlı anlaşma ilə çözümə qovuşa bilər. Bu həm də bir ehtimaldır ki, oradakı ermənilər görəndə ki, Azərbaycanlı olmaq onlara daha çox imkanlar yaradır, özləri oturacaq elçi daşının üstündə. Məsələn, dünən Füzulidən Şuşaya yol çəkilməsi üçün ilkin olaraq 50 milyon manat ayrılıb. Təbii ki, erməni də belə şeyləri görəndə bunu nəzərə alacaq. 6. Putin faktiki olaraq bu müharibənin səbəbkarı kimi günah atdı Sirinin boynuna və əksinə dedi ki, biz qan tökülməsinin qarşısını aldıq və əlavə etdi ki, müharibə sizin üçün kino deyil. Bu həm də o demək idi ki, illüziyalardan uzaq olun. 7. Kimsə gözləyirsə Putin efirdə çıxıb deyəcək ki, belə mürəkkəb şəraitdə müharibənin başlamasını və davam etməsini necə səssiz izləyib, bunu gözləməyin. Çünki Putin həm şəxsi maraqlarını, həm də dövlət sirlərini efirdə paylaşmayacaq qədər təcrübəlidir. 8. Kimsə gözləyirdisə Putin efirdə çıxıb deyəcək ki, mən Ermənistanı yox, Azərbaycanı dəstəkləyirəm, bunu gözləməyin. Çünki Putin hər iki ölkənin həm dövləti, həm də vətəndaşlarının gözündə nüfuzunu itirmək istəmir. Hər iki ölkənin Rusiyada ciddi diasporu var. Ermənistanda isə Rusiyanın hərbi bazası var. 9. Kimsə gözləyirdisə Putin efirdə çıxıb deyəcək ki, mən Azərbaycanı yox, Ermənistanı dəstəkləyirəm, bunu da gözləməyin. Çünki Putin hər iki ölkənin həm dövləti, həm də vətəndaşlarının gözündə nüfuzunu itirmək istəmir. Hər iki ölkənin Rusiyada ciddi diasporu var. Azərbaycan müsəlmanları dünyəvidir. Putinin Azərbaycan kimi sekulyar və radikallıqdan uzaq güclü müsəlman partnyor ölkəyə ehtiyacı var. Türkiyənin işin üstünə gələndə həm də çox ehtiyacı var. 10. Türkiyə mövzusu Rusiya üçün önəmlidir. Putin dedi ki, Azərbaycana hərbi dəstək vermək Türkiyə və Azərbaycanın daxili işidir.
Türkiyənin Azərbaycana bir tərəfli qaydada dəstək verməsi, Azərbaycanın da bu dəstəyi qəbul etməsi normaldır. Türkiyə bununla beynəlxalq hüququ pozmur. Putin Rusiyanın sərhədlərində Türkiyənin nüfuzunu və rolunu dilə gətirir və qeyd edir ki, o bu vəziyyətə qarşı deyil, çünki regional əməkdaşlığı alqışlayır. Putin yaxın və uzaq gələcəkdə Rusiyanı itirmək istəmir. Türkiyə ilə Suriya, Liviya, Aralıq dənizi, Qara dənizdə bəzən dostlaşıb, bəzən gərginləşirlər. Bu dostluq və gərginlik Qarabağ məsələsində də təsirsiz ötüşmür. Önəmli bir reallıq da var ki, Türkiyə NATO ölkəsidir və hələlik oradan çıxmağa hazırlaşmır. Bu çıxışı dinləyəndən sonra bir daha deyirəm ki, Allah şəhidlərimizə rəhmət eləsin. Eşq olsun hətta Putinin özünə qeyri-mümkün görünən uğurlara imza atan müzəffər şanlı ordumuza və Ali Baş komandanımıza.